Salam. Bu videoda 5-ci sinif ingilis dili dərsləyici vesayti qapalı suallardan ikinci yarımil summative qiymətləndirməni işləyəcəm. Bununla da artıq biz 5-ci sinifə yaxın vurmuş oluruq və 5-ci sinifin bütün tapşırıqlarını, bütün qapalı və açıq suallarını kanalımda tapa bilərsiniz istədiyiniz mövzu, demək olar ki, hamısı kanalımda yerləşdirilib və qruplaşdırılıb. Açık suallar e, bir faylda, qapalı suallar isə digər bir faylda qruplaşdırılıb. Keçək suallarımıza. Choose the correct proposition, düzgün söz önünü seçin. What do children do? Bayramlarla on işlədirik. On Novruz. Choose the correct articles, düzgün artikulları seçin. Fikirləririk, sıra sayı ilə həmişə burada the artiklı işlənməlidir. Special day həkdə olduğu üçün qarşısında a e artiklı işlənməlidir və Azerbaijan ölkə adları ilə isə heç bir artikl işlənmir. Və 21th of March is a special day in Azerbaijan düzgün variant C variantıdır. 3-cü Sualımız, tapşırığımız. Makeup-ə dialoq dialoq qurun. Burada düzgün cavab ə, əvvəlcədən geyd olunub. Gəlin baxaq. Uh, I've got great news uh, for you. I've got great news for you. Sizə üçün böyük xəbərim var. We're going to London this week. Bu həftə Londona gedirik. It's wonderful. When are we starting? Əla, nə vaxt gedirik? We're starting on the 23rd of April. Aprelin 23-ü gedirik. That's okay. It's very cold news for us. Bu bizim üçün çox yaxşı xəbərdir. Düzgün cavabımız oldu 514321, yəni C variantı. Növbəti sual. Choose the correct word. Düzgün sözü seçsin. Dogs can't fly işlənib artıq test üstündə. Yəni itlər uça bilmirlər. Cannot olduğuna görə baxın, qaçmaq, tutulmaq, hürmək bunları bacarırlar. Uçmaq isə bacarmırlar. You take liquid to the plain. Tayəyə mayəyə götürə. Bilməzsən, bu 5-ci sinif köhnə 5-ci sinif dərsliklərində bu haqqda məlumat var. Choose the correct question. What you can buy at a bookstore. Biz bilirik ki, sual cümlələrində can modal feli mübtədadan öndə olmalı idi, yəni burada olmalı idi. Ona görə yanlışdır. What can you buy at a bookstore bu doğrudur. What at a bookstore burada at a bookstore ifadəsi, daha doğrusu can ifadəsi. Bunlar hamısı demək olar ki, qarışıb yerləri dəyişibdi. What at a bookstore yenə də burada qabaqda gəlməməli idi, sonda gəlməli idi. Bunun yeri buradır düzgün cavab oldu B variantı. Növbəti sual: Coffee or tea, please? Coffee or tea, please? Yəni xahiş edir, təklif edir. Deyir ki, kofe və ya hoxud da çay iç. Biliriki, to have feili həm də yemək içmək mənası verir. 8-ci sual The British celebrate Father's Day in June yani Britaniyalılar atalar gününü iyunda qeyd edirlər. Make up a sentence, cümlə qurun. Elnur Məmmədli is my favorite sportsman. Burada iki cür cümlə qurmaq olar. Elnur Məmmədlinin mübtəda etmək olar, sportsman xəbər. E, və ya xodda my favorite sportsman sözünü mübtəda edib Elnur Məmmədlinin xəbər etmək olar. Görək hansı daha doğrudur. İki cür variant qeyd edəcəm burada. Görək hansı variant doğrudur. Məsələn, birinci belə eləyək. My favorite sportsman is Elnur Mammadli 15 432 yoxdur 15 432 yoxdur indi başqa cür eləyək Elnur Mammadli is my favorite sportsman 23 154 b variantı yəni Biz iki cür cümlə qura bilərik. Burda iki cür cümlə, iki cür cümlə qurmaq mümkündür, mübtəda və xəbərin yerini dəyişməklə. Lakin, e, yəni birinci qurduğum cümlə burada yoxdur. Variantlar arasında verilmiyib. 10-cu tapşırıq. İngislələr milad naharında hind toyuğu yeyirlər. İngislələr e, the English olacaq. Bunu yadda saxlayaq. Uh, in England olmaz. The English ee uh, adətən sözü var mı burada inglislər miad nahında deyir. Adətən sözü yoxdur. Ona görə C variantında atırıq. The English have a turkey for Christmas deyəndə D variantı doğrudur. 11-ci What is the time? Saat neçədir? Saata baxırıq. Böyük əqrəb e, 2-nin üstündə, kiçik əqrəb saatı göstərmisə, 10-nun üstündədir. Yəni e, saat 11-ə 10 dəqiqə çatıb. İngilis dilində belə deyilir. Saat 10-nu 10 dəqiqə keçib. It is 10 minutes past 10. Yəni D variantı. It is 10 minutes, 10 minutes burdadır. Past 10. Və bilirik ki, əgər saati bilirsinizsə, sağ tərəf past, sol tərəf isə two, yəni qalıb deyilir. It's interesting to travel by plane. Təyyarə vasitəsilə səyahət eləmək maraqlıdır. Basketball and football are. Basketbol və futbol ee sports games olacaq B variantı, yəni idman oyunlarıdır. Burada zal, köynək, bayraq bunlar heç birisi deyil. Düzgün cavab oldu B variantı. Növbəti səhifəyə keçirik. 14-cü sualımız There are a lot of in the trees. Ağaçda çoxlu var. E, təbii ki, yer kökü olmaz, xiyar olmaz, tərəvəz olmaz, yarpaq olacaq. A variantı. Növbəti sual. Choose the correct question to the underlined word. Altında xətt çəkilmiş sözə sual verin. The librarian helps me to choose books. Kitabxanaçı mənə kitab seçməyə kömək edir. E, bilir ki, mübtədaya sual verəndə heç bir köməkçi feildən istifadə olunmur ona görə də avtomatik bunları atdıq who helps me to choose books a variantı doğru cavabdır choose nouns isimləri seçin hobby hobi deməkdir country ölkə number rəqəm big böyük a sock çorab bu da isimdir nice isə gəşək deməkdir və əlamət bildirir hobby nə sock çorab nə country ölçə, nə? number rəqəm nə? Choose the correct pronouns. Düzgün əvəzlikləri seçin. Are bookshelves. Ar olduğuna görə bizə burada tək cümlələr lazımdır. These are our bookshelves and those are their bookshelves. 1 və 4 düzgün cavabdır. Choose the correct modal verbs. Düzgün modal felləri seçin. Tom wouldn't play in kiyana sorabilirici ki, tüy olmaz 1 və 3 doğru cavabdır can make evodon play can't make evodon play yəni tom ağacdan ə, taxtadan təyyarə hazırlaya bilir və yaxud da hazırlaya bilmir. Match the two halves of the sentences cümlələrin iki hissəsini uyğunlaşdırın fish birds cows have two nails 2 dırnağı var bunların heç birisinə aid deyil live in water bu fiş balığı aiddir suda yaşayır uh, live in the cottage cottagedə yaşayır um, bu dara aidd deyil have got two wings iki qanadları var bu da d variantına quşlara gedir and uh, give milk süd verir bu da inəkələrə aidddir 20 anybody at the door Qapıda kimsə sual cümləsi olduğu üçün biz burada önə to be-nin formasını keçirməliyik. Yəni anybody törəmədir və törəmələr təkdə xəbərlə təkdə uzlaşdığı üçün biz bura A variantını qoyuruq. Is there anybody at the door? Qapıda kimsə var. Two museums in our town. Two museums cəmdə olduğu üçün bizə to be-nin ar forması lazımdır də təsdiq formadı C variantı bura gedir. There are two museums in our town. Şəhərimizdə 2 muzey var. Wild animals cümlədədi, həm də sual formasıdır. Ona görə ar qab olmalıdı və qabaqda olmalıdı. A deyə wild animals. Deməli artıcılıq A, C və I e oldu. Növbəti e, varianta keçirik, B variantına. Hər variantda 20 sual var. Choose the correct variant, düzgün variantı seçin. People in the UK Christmas on the 25th of December. E, Birləşmiş Krallıqda olan insanlar Krismasını dekabrın 25-i qeyd edirlər. Burda olacaq people cəmdə olduğu üçün sadəcə celebrate s olanlar atırıq, again atırıq to atırıq. Düzgün cavab B variantı. Complete the sentence. London is the capital of London paytaxtıdır. The UK, yəni Birləşmiş Krallığın paytaxtıdır. Make a perfect sentence cümlə quraq. Celebrate to Children's Day. E, inə V. Aha, burada where celebrate children's day in our country to. Biz uşaqlar gününü ölkəmizdə qeyd edirik. Uşaqlar gününü də ölkəmizdə qeyd edirik. A variantı düz, düzgün variantdır. Nigar and Eldar are the winners. Of the Eurovision Song Contest, burada ismin yəyəlik halıdır. Eurovision mahnı müsabiqəsinin qalibləri. A bicycle has two. Velosipedin 2 dənə qanadı yoxdur, dimliyi yoxdur, quyruğu yoxdur. Nəyi var? Təkəri var. Wheels. Choose the correct questions, düzgün sualları seçin. What food dolphins like? E, Burda e, mövzətə sual verilmədiyinə görə mütləq bizə köməkçi fel lazım idi. Ona görə yanlışdım. Why does dolphins, dolphins standadı bizə does lazım deyil. Are, why do people like dolphins? E, bu doğru cavabdır. Why köməkçi fel gəlib, e, mövzə və əsas fel. We dolphin sleep burada da yenə do köməkçi felli olmalı idi. C variantı doğru cavabdır. Choose the correct modal verbs düzgün modal feilləri seçin. You see wild animals at the zoo. Yes, I. Burada can ilə verililib və biz avtomatik to olan hissəni atırıq. Yes-nə can-ı atırıq, yerdə qalır A variantı. Can you see? Yes, I can. A variantı. Növbəti səhifəyə keçirik, sonuncu səhifəmizdir. Choose the correct variant, düzgün variantı seçin. The great poet Nizami Gəncəvi uh, is from Gəncə. Bu çox sadə bir sualdı. Choose An alternative question, alternativ sual üçün do you know flying rules? Sən uçuş qaydalarını bilirsən? Alternativ suallar üçün bizə nə lazımdır? Or lazımdır. Or bağlayıcısı. Baxın, burada var. Görək cümlə düzdür, mə? Do the Olympic rings represent countries or continents? Bu doğrudur. Digərlərdə or yoxdur. Yəni düzgün cavabımız B variantıdır. Bir şey də nəzərinizə çatdırıram. İndi bu 5-ci sinif olduğu üçün biraz sadə formada verilib, amma hər or olan cümləni də biz doğru alternativ seçə bilmərik, çünki cümlə öyde, səhv də qurula bilər. Nə olsun ki, tərkibində or verilib. Amma burada sadəcə bir dənə or olan cümləmiz var və sadə şəkildə biz bildik ki, artıq B variantı doğru variantdır. 10-cu sual. What is the time now? Saat indi neçədir? Saat düz 8-dir. It is 8 o'clock deyirik. Choose the correct articles, düzgün artikulları seçin. Plane is very fast way of travelling. Burada ümumiyyətlə təyyarələrdən danışır. A plane is a very fast of travelling. Yəni a fast way of traveling and yəni bir təyyarə səyahətin sürətli bir yoludur, üsuldur. B variantı. Choose the correct answer. Düzgün cavabı seçin. How many rings are on the Olympic flag? Və biz öyrəndiyimizə görə D divari, variantıdır, 5 dənə halqa var üstündə. The home country of the Olympics is ə, Greece ə olimpiyanın vətəni, ölkəsi Yunanıstanddır. Choose the correct variant. I buy a nice present for sister on birth. Mən bacım üçün orda mənim bacım olar for ə, my sister on her birth-də. Yəni bacıma onun doğum günündə hədiyyə, qəşəng hədiyyə alıram. 15-ci tapşırıq. Choose the correct interrogative sentence. Düzgün sual cümləsini seçin. Baxaq görək sual cümlələrinin hansı doğrudur. Do children like watching sports programs? Do children like? Bu doğru e, sualdır. Does children? Children cəmdədir. Does-la işlənməz. Is children likes belə bir ifadə ola bilməz. Are children like yenə də burada doğru deyil. Düzgün cavab belə A variantıdır. Which words are correct? Hansı sözlər doğrudur? Dolphins have good. Delfinlərin nəyi var? Quyruğu var, gözləri var. Və salam 2 və 4 doğru cavabdır. Choose the correct variance düzgün uh, variance of translation düzgün tərcüməni olan variantları seçək. Meşədə çoxlu vəhşi heyvanlar var. Bu çoxlu vəhşi heyvanlar there is there a qaydası ilə ola bilər. Baxaq indi. There are many wild animals in the forest. Bu doğru cavabdır. 1 Many wild animals living in the forest burada yaşayır sözü var. Olmaz. Wild animals are in the forest. Meşə heyvanlar meşələrdədir. There are many domestic domestic evcil deməkdir. There are a lot of wild animals in the wood. Bu da doğrudur. Forest də meşədir, wood da meşədir. Sinonim sözlərdir. Və a lot of bir də many bunlar da hər ikisi çoxlu deməkdir. Many sayılabilən isimlərlə işlənir. A lot həm seçən həm də sayıla bilməyən isimlər ilə işlənir. Düzgün cavab 1 və 5-dir. Choose the correct interrogative words. Düzgün sual cümlələrini seçin. Do you like to travel? Səyahət etməyi xoşlayırsan? Burada onlar Where do you like to travel? Hara səyahət etməyi xoşlayırsan? When do you like travel? Nə vaxt səyahət etməyi xoşlayırsan? What do you like to travel? Nə səyahət etməyi xoşlayırsan? Ola bilməz. Kimin səyahət etməyi xoşlayırsan? Kim səyahət etməyi xoşlayırsan? Bunlar yanlışdır. 2 və 5 doğru cavabdır. 19 Match the words to the sentences. Sözləri cümlələrə uyğunlaşdırın. Betty has juice in the cup. Betty has juice ilə bilməyən olduğu üçün many olmaz, a lot e, of olmadığı üçün olmaz. Biz bura a little qoya bilərik, yəni C variantı bir qədər e, Ə, meyvə sirəsi var. Lucy has friends. Friends sayla biləncəm olduğu üçün burada m e gədəcək. A variantı. And I have new dictionary. Dictionary sözü təştə olduğu üçün burada da i e olacaq. I have a new dictionary. Deməli c a i. E. C a və i e variantları doğru variantlar oldu. Match the pronouns to the sentences. Əvəzlikləri cümlələrə uyğunlaşdırın. There is bread on the plate, but there are cookies. E, burada but verilibsə demək inkar məna bildirir. E, daha doğrusu belə deyək də, bir-birinə zidd olan iki cümlə var burada. There is e, burada bread on the plate. E, bread sayıla bilmir, ona görə many olmayacaq. A-nı, e-ni, d-ni atırıq. Much və little düz gələ bilər. Battera match cookiesdə olmaz. Ona görə C variantı baxın bura uyğun gəlir. There is little bread on the plate. Boşqabda az çörəyi var. Və ya da bunu belə tərcümə edə bilərik. Boşqabda çörək yoxdur. But there are many cookies, lakin çoxlu peçenyələr var. C variantı baxın bura gedir. I don't drink coffee. I don't drink coffee, but I drink tea. Mən kofe içmirəm, lakin çay içirəm. Ə, biz təbii ki, yenə də kofe və tea menyi qoya bilmərik. Ona görə a e atırıq və d-ni də atırıq. Yerdə qalır b variantı. I don't drink much coffee. Mən çox kofe içmirəm, but I drink much tea, lakin çox çay içirəm. There are bottles of milk in the fridge. Bir dəqiqə bura bini yazaq, aha. There are bottles of milk in the fridge, but there is butter. Yenə də burada bat var, bat varsa Hər cümlədə bat var idi. Bat varsa yenə bir-birinə əks iki cümlə var. Batə sailə bilmir deyə ikinci hissəyə bizə lazımdır match. Yəni E variantını atırıq, qətiyən heç birinə getmir. Və burada qalır A və D variantları arasında qalırıq. E, e variantını qoysaq görək necə alınır. There are many bottles of milk in the fridge. Bat diris mat batə. Hər ikisi mini mat xoğlu demək olduğu üçün batla, e, yəni uyğunlaşmadı. E, soyuducuda çoxlu süd var, amma çoxlu yağ var. Yəni bu alınmadı. E, D variantı düzgündür. Yəni deyir ki, soyuducuda çoxlu süd var, e, yəni çox butulka, bir neçə butulka süd var, lakin e, az yağ var. Demək olar ki, yağ yoxdur anlamındadır. Artətilliq oldu C B D şəklində. Belə, bu da bizim 5-ci sinif İngilis dili dərnəxəti. Qapalı suallardan ikinci yarım il summative qiymətləndirmə. Bununla da 5-ci sinifə yekun vururuq. Növbəti videolarda görüşənədək özünüzə yaxşı baxın.